alimlər hər vaxtınıza xeyir olsun. E, mən bu günlərdə inkişaf sahələri ilə bağlı 10 dənə test hazırlamışdım və istədim onun izahını verim. Video izah verdikdə artıq ə, sizlər nəyi səhv yazmısınız, nəyi düz yazmısınız, onların hamısını ə, öyrəmiş olursunuz. Əsas asası beyninizdə qaranlıq qalan məqam olmur. Çünki bəziləriniz testləri məntiqdən götürmüsünüz, düz çıxıbdı. Amma indi onun ə, əslində başqa bir əsaslı səbəbləri var ki, o aspektdən yanaşsaydınız, onda daha uyğun olardı. Demək, ə, burada birinci testimizdə inşaf sahəsi haqqında neçə ə, səhv fikir var. Demək, neçə də sə fikr var. Yəni birdən bəzi müəllimlər çaşıb rəqəmi götürürlər. Xeyr. Rəqəm lazım deyil bizə. Say lazımdır. 4 inkişaf sahəsi var. Bəli, düzdür. Onu çıxardırıq. Sosial emosional inkişaf sahəsinin 3 əsas standartı var düzdür. Yadınızda qalsın ki, bir də nə estetikin 2 dənə, estetkin, dənə əsas, standart əsas standartı var. Qalan bütün inşaat sahələrinin 3 dənə əsas standardı var. 1, 2 düzdür. Daha sonra 3, idraçin inşafına, idraçin inşafına böyük və kiçik motor hərəkətlərin inşafı daxildir. Səhvdir. Nəyə daxil olmalı idi? Fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik inkişaf sahəsinə daxil olmalı idi. 4. Sosial-emosional inkişaf sahəsi uşağın emosional hissi təcrübə əsasında elementar təhqqiqatçı fəaliyyətinin formalaşdırılmasıdır. Əgər burda açar söz kimi tədqiqatçılıq görsəydiniz və görürsünüz, bu nəyə aid olmalı idi? Təbii ki, idraçə aid olmalı idi. Sosial aid deyil. Yəni elementar tədqiqat, tədqiq şihərdə aparıla bilər. Riyaziyyatla bağlı ola bilər, hər hansı bir mantiqdən bağlı ola bilər, bir beyinlə bağlı ola bilər. Ona görə biz bunu idraç götürürük. Yəni səf olan 3 və 4-dür və say etibarıyla da 2 eləyir. Variant olaraq B variantı daha sonra 2 hansı şəkil artıqdır? Baxın, indi çoxlarınız burada hər hansı e, belə deyək, e, şəkil olaraq heyvanlar olduğuna görə düşünmüsünüz ki, bir dənə insan var, biri götürək. Təbii ki, məntiq o məntiq deyil. Yəni çox çoxunuz görmüsünüz ki, burdakılar heyvandırsa, bir dənə insan var, fərqli. Onu götürsək daha düzgün olar. Təbii ki, yanlış e, belə deyək də, mühakimədir. Demək, 1-i ona görə götürməli idinizsiz çə? 1 də fiziki inşafayətdir. Baxın, bu balaca qız-qızğaz burada, yəni hər hansı basenidə üzür. Yəni nəyə aid olmalıdı fiziki inşafayə? Amma 2, 3, 4 bu nəyə aiddir? İdraçin inşafına aiddir. İdraçin inşafını ona görə aiddici, çünki burada ətraf aləmlə tanışlıq var. Heyvanları, quşları harda öyrənir uşaqlar? Ətraf aləmlə tanışlıqda öyrənir. Ona görə 1 fiziki inşafa aid olmağına baxmayaraq 2, 3, 4 ətraf aləmlə tanışlığa və ən əsası idraçin inşafına aiddir. Yəni heyvandır bunu götürüm, insan da bunu götürüm söhbəti deyil. Burada yəni siz bilməli idiniz ki, heyvanlar, yəni burdakı heyvanlar harda öyrənilir? Ətraf aləmlə tanışlıqda. Ətraf aləmlə tanışlıq məşğələsi harda öyrənilir? İdrakın inkişafında öyrənilir. Amma o birinci qız qızazın bassenidə üzməsi isə fiziki inkişafa aiddir. Ona görə artıq olan 1 olmalı idi. 2-də e, A variantı. Daha sonra 3-cü də eyni ilə, yəni şəkli səhv yazanlar var ki, 3-cü şəkildə də eyni məsələdir. Yəni hansı şəkil artıqdır? Təbii ki, indi çoxunuz görmüsünüz ki, heyvanlardır, quşlardırsa, yəni üçün bir götürək. Orda hərfdirsə, deməli onu ayrı götürək. Təbii ki, yenə də siz onu sizin elə deyək də hər kəs indi e, yanaşma şəkli var da bir mövzuya və bir testə, hər hansı mövzuya. Burada da siz heyvanlı, quşlu deyə bir ayırd edəlmisiniz, o hərfi də bir də bir ayırd edəlmisiniz əslində yanaşma o olmalı deyildi o filə baxın o qurbağadır o akvariumda və ya da dənizdə balıq deyək. Onlar yəni ətraf aləmlə tanışlıq məşğələsində öyrənilir. E, amma A hərfi savad təlimində öyrənilir. Ona görə fərqli olan A variant e, 4 olmalı idi, yəni D variantı olmalı idi. Yəni e, bunların 4-ü də idrakın inşafına aiddir. 4 şəklin 4-ü də idrakın inşafına aiddir. Amma mən orada yəni, bir incə nüansa toxunmuşam ki, şəkil ətibarı ilə hansı məşğələyə aiddir? 1, 2, 3 e, ətraf aləmlə tanışlığa aiddir. Dördü isə ə, savad təliminə aiddir. Yəni ə, bir növ orada müəyyən ayırd etmələr etmişəm. Yəni variant olaraq D variantı. Daha sonra induksiya aidd deyil. E, gəlin əvvəlcə təkrarlayaq görə induksiya və deduksiya nə deməkdir? Induksiya xüsusidən ümumiyə keçətdir. Deduksiya isə ümumdən xüsusiyə keçiddir. Bununla da bağlı biz dəfələrlə dan təcrürlar etmişik. E, baxın, lalə, qızıl gül və nərгиз güllərini çox sevirəm, ümumiyyətlə bütün gülləri çox sevirəm. Nədir bu? İnduksiyadır. Əvvəlcə xüsusiləşdirdim, daha sonra ümüməşdirdim. Daha sonra mən mərciz şorbasını çox sevirəm, ümumiyyətlə bütün şorbaları çox sevirək yeyirəm. Əvvəlcə mərciz şorbasını xususiləşdirdim, daha sonra da ümumi olaraq şorbaları çox bəyəndiyimi qeyd etdim. Daha sonra C variantı Mən toyə gedərkən bütün zinniyyət əşyalarımı taxıram. Xüsusən də sırğalarımı taxmağı unutma. Unutmuram. Demək, variant olaraq C variantıdır. Ona görə ki, bütün zinniyyət əşyalarımı taxıram, sonra xüsusiləştdim, dedim ki, sırğalar da taxmağı unutmuram. Yəni nə oldu? Ümumi də, xüsusi oldu. Variant C variantı. Bizə nə lazım idi? Lazım idi ki, induksiyaya aid olmasın. Demək, C variantı deduksiyadır. E D variantında da Lalə Çeçən ayı Qəbələyə istirahətə getmişdi, amma o Çeçən ayı bir çox rayonlara da getmişdi. Yəni Qəbələyə getdiyini xüsusi ilə qeyd etdi və digər rayonlara da getdiyini ümmləşdirdi. Daha sonra 5-ci. Fidan xəstə olduğu üçün xörəyin qoxusunu hiss edə bilmirdi. Fidan hansı inş sha səsinə aiddir? Fidan xəstə olduğu üçün xürəyin qoxusunu hiss edə bilmirdisə, nə olmalı idi? Təbii ki, idraçin inşaf olmalı idi. Mən keçən gün, yəni izah etdim ki, sensor hər ikisində var. Kiçik matorqub və böyük matorqunla əlaqəli də sə fiskin şaftı hər hansı beyinlə bilmədi, dad bilmədi, məkan-zaman məsələləri bunlardan bağlıdsa, idraçin inşaf olmalı idi. Demək, beş nə olmalı idi? variant olmalıydı. Çinara müəllimə məşğələdə qruplar arası yarış keçirirdi. Yarışda uşaqların ayaqlarının altına qoyduğu materialları uşaqlara gözü bağlı tapmağı tapşırmışdı. Hansı qrupun üzvləri daha çox tapsa, o qrup qalib hesab olunurdu. Çinara müəllimə uşaqlarda hansın şəf qayəsini inişaf ettirirdi. Deməli, əgər uşaqlarda uşağın ayaqlarının altına qoyduğu materialı uşaq hiss eliyərək tapırsa, gözü bağlıdır uşağın və ayaqlarının altında olan materialları gözü bağlı şəkildə ayağı ilə hiss eliyərək tapır. Hiss eliyərək tapırsa, nədir bu? Finshafta və fiziki inşa sağlamlıq və təhlükəsizlik A variantı. Daha sonra 7. Hansı inşa sayəsi uşaqların da məkan və zaman haqqında təsəvvürlərini genişləndirir? Hansıdır? İdrakın inşafıdır. B variantı. 8. Əli, sən bilirsən maşınlar necə hərəkət edir? Əlbəttə ki, bilirəm. Maşınlar yolda gedirlər. Mənim atamın da maşını var. Verilmiş dialoq hansı inşa sayəsi haqqındadır? Hansin şəsailə sı hakkında onlar müəllimlər. Bu təbii ki idrakın inşafıdır. Ona görə idrakın inşafıdırsa siz idrakın inşafı hissəsində ə, oxumuşdunuz ki, uşaqlar əşyaların adlarını bilirlər, əşyaların əlamətlərini bilirlər, hərəkətini bilirlər. Hansın şəf sahəsində bilirlər? İdrakinin inşafında bilirlər. Yəni ona görə bu ə, 8 B variantı olmalıdır. Əli yəni maşının necə hərəkət etməyini soruşur. Ə, yəni Əlidən daha dorsuz üzr istəyirəm, soruşur. Əli sən bilirsən maşın necə hərəkət edir? Əli onun necə hərəkət etməsini öz fantaziyasına, öz təxəyyününə uyğun olaraq, belə deyək də, yanaşmasına uyğun olaraq izah etməyə çalışır. Yəni Əli maşının hərəkətini dərç eləyir. Bizdə nə öyrəmişdi? demişdi ki, yəni ə, hərəkət olsun, əşyanın adı olsun, əlamət olsun. Bunlar hamısı idrakın inkişafına aiddir. Ona görə variant olaraq B variantı. E, yəni ola bilər, bəziləriz düşünərsiniz ki, hərəkət də fizikin şaftı. Xeyr, burada yəni onun hərəkətini bilməsi, orada hər hansı bir hərəkətlə bağlı mən başqa bir versiyada qoysaydım onu, siz deyənlər, sualın qoyuluşu biraz fərqlidir. Aylin, sən alma yeməsən, əlbəttə ki, yemişəm. Bəs bilirsən, alma nərəkdə olur? Bəli, bilirəm. Yəni ə, atam mənə qırmızı alma almışdı. Mənim ondan çox xoşum gəlmişdi. İndi çoxunuz götürərsiniz ki, hə, rəng varsa bu estetikaddır. Xeyr, əsla. Yəni estetik estetiklə bağlı burada heç bir şey yoxdur. Ona görə yoxdur çünki yəni ə, rəngini ola bilər rəng var burada. Amma əgər uşağın rəng, ə, uşaq əşyanın əlamətini bilirsə, yəni Ə, almanın rəngi onun əlamətidir. Yəni onun qırmızı rəkdə və ya yaşıl və ya sarı rəkdə olması da əlamətidir və ya onun şirin və ya turşu olması onun əlamətidir. Onu dərk edə bilirsə, bu idraça aiddir. Mən hər an başqa bir Versiyada qoysaydım sualı siz deyən ediyəni, bu estetikə aid ola bilər də. Amma mən orada onun əlamətini soruşmuşam. Yəni soruşmuşam ki, bəs bilirsən, almanın nərəkdə olur? Yəni soruşmuşam, bu idraka toxunan bir məsələdir. Yəni burada estetikə ilə bağlı heç bir şey getmir. Estetikə ilə bağlı hər hansı bir fikir soruşmuram mən sizdən. Mən onun rəngini soruşuram, onun əlamətini soruşuram. Hətta burada onun dadını da soruşa bilərdim. Həmçinin burada bu dialoqlara fikir versəniz, bunlar bir birbaşa istər 8 olsun, istər 9 olsun, nitq inkişafından əlaqəlidir. Siz bilirsiniz ki, idrakin inkişafında nitqdən bağlı da, nitq etgitləri ilə bağlı da əsas standart var. Yəni birbaşa bu dialoq uşağın nitqinin də inkişaf etməsi ilə əlaqəlidir. Həm bunu əlamət kimi, yəni bu ə, belə deyək, suallar, hərəkət əlamətlə olmaqla yanaşı, həmsinə onların nitqinin inkişafı ilə də əlaqəlidir ki, hətta mən sualda qoymuşam ki, dialoq dialoqunu mən boşuna qoymamışam orada. Burada bir nitq inkişafından da söhbət gedir, çünki təbii ki, nitq inkişafı da harda idi? İdrakin inkişafında idi. Estetikada belə bir şey yoxdur. Nitq inkişafıdır, savad, təhsildir. Siz bilirsiniz ki, bunlar hamısı ə, idrakin inkişafı inkişaf sahəsindədir. Yəni bunlar məşğələdir və onlar idrakin inkişafındadır. Ona görə siz bu aspektdən bilməli idiniz ki, 9-cu sual ə, idrakin inkişafına aiddir. Yəni burada əlamətdən söhbət gedir. Daha sonra Əli Ontarəsə toplama və çıxma əməliyyatları yerinə yetirir. O həmçinin on dairəsində irəli və geri saymağı da bacarır. Əlidə hansı inkişaf sahəsini seçib? Təbii ki, təbii ki, İdrakın inkişafı inkişaf edib. Ona görə ki, yəni idrakın inkişafında riyazi təsəvvürlər var çı, burada uşaqlar 10 dairəsində, riyaziyətlər 5 dairəsində, 3 dairəsində, yəni yaş qrupundan asılı olaraq bu dəyişə bilər ki, yəni istər irəli sayışlar, istər geri sayışlar və ya hər hansı riyazi əməliyyatlar yerinə yetirsinlər, bu kimi əməliyyatlar, riyazi əməliyyatlar riyaziyətdə öyrənilir və riyaziyət də hansıncı fəss sahibinə aid olur? İdrakın inkişafına aid olur və variant olaraq A variantı. Belə cavabları da sonda qeyd eləmişəm. E, düşünürəm və ümid edirəm ki, e, izahatlarım aydın oldu. Yenə də nəsə aydın olmasa, rəy bölməsində yazmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.